Var dövlet dünyada
Təşəkkür edirik. Elbrus Abbasov çox möhtəşəm bir ifa idi. Dost acısından danışdınız. Heç kəsə dost acısı, nəinki dost, yaxınlarını itirmək acısını heç kəs yaşamasın. Həmişə can deyib can eşitsinlər bu həyatda. Amin inşallah. Minnətdarıq. Səsiniz var olsun və sizi bu cür müşahidə edən sevimli ansambla dərin təşəkkürümüzü bildiririk. Başda Rəhman Cəbrayılı olmaqla digər musiqiçi heyətinə, Əjdaha Ramin, Cavad, Aydın, Məhəmməd, hər bir dizə dərin-dərin minnətdarlığımızı bildiririk. Bu həftəlik də bizdən bu qədər. Gələn həftə eyni məkanda, eyni saatda görüşmək ümidi ilə sizə hələlik deyirəm.